Salam əleykum mənim dəyərli izləyicilər. Deməli bu gün Xırdalandayıq. Xırdalanda Razgrad 2-də Kapital Bankın yanında, İcra Hakimiyyətinin yanında bax belə 3 otaqlı təmirli mənzil satışdadır. Təmiri isə yekunlaşmaq üzrədir. Deməli 4-ün 4-ündə 70 kvadratdır. Bax belə mənzilimiz satışdadır. Təmir yekunlaşıbdır. 3 otaqlıdır. Bura balkonudur. Buranın görürsünüz, kombi sistemidir mənzil. Aha, belə geniş görürsünüz. 3 otaqlıdır. Bura ayaq yolusudur. Görürsünüz, qəşəng, qəşəng səliqəli. Burada kuxnasıdır. Hər bir şəraiti var. 4-ün 4-ündə 70 kvadratlıq mənzildir. Buranı da göstərim. Təmir yekunlaşıbdır. Buradan məhəlləni göstərim. Görürsünüz. İcra Hakimiyyətinin yanında, Razgrad 2-də. Bax 4-ün 4-ündə 3 otaqlı mənzilimiz satışdadır. İstəyən olsa əlaqə saxlasın, gətirək göstərək. Bax görürsünüz, genişdir. Qiymətləri 120 min manatdır. Sənədlər kupçadır. Yəni deyim bilərsiniz.